Ukrayna ordusu ölkənin cənubunda əks hücum əməliyyatlarını davam etdirir. Rusiyanın Belqrad vilayətində isə raket qalıqları yaşayış binasına düşüb. Bu arada Avropa Şurası Parlament Assambleyası Rusiyanı terrorçuluğu himayə edən dövlət kimi tanıyıb. Belarusda isə antiterror əməliyyat rejimi tətbiq edilib. Bu və digər təfərrüatlar sıradakı sujetdir. Rusiyanın Belqrad vilayətində çox mərtəbəli yaşayış binasına raket qalıqları düşüb. Nəticədə yaşayış binasının iki mərtəbəsinə ziyan dəyib. Vilayət qubernatorunun sözlərinə görə Ukrayna silahlı qüvvələrinin atəşinə cavab olaraq şəhərdə hava hücumundan müdafiə sistemi işə düşüb. Bundan başqa Zaporojye vilayəti raket hücumuna məruz qalıb. İnfrastruktur obyektləri zədələnib. Bu arada Avropa Şurası Parlament Assambleyası Rusiyanı terrorçu rejim adlandıran qətnamə qəbul edib. Rusiyadakı mövcud rejimi terrorçu adlandıran ilk beynəlxalq təşkilat olan Avropa Şurası Parlament Assambleyasından güclü cavab aldıq. Bu siyasi siqnal çox vacibdir. Terora güc yolu ilə cavab vermək lazımdır. Bu nəinki Avropa Şurası, ümumiyyətlə bütün dünya üçün Rusiyada hakimiyyəti ələ keçirmiş və Avropada son 80 ildə ən dəhşətli müharibənin səbəbkarı olmuş bir terrorçu qrupla danışıqların aparılmasının mənasızlığı haqqında xəbər edici siqnaldır. Bu arada Ukrayna Silahlı Qüvvələri Belarusla sərhəddə hərbi təlimləri davam etdirir. Belarusda bəzi qonşu dövlətlər tərəfindən mümkün təxribatlar barədə xəbərlər yayıldıqdan sonra antiterror əməliyyat rejimi tətbiq edilib. Bu barədə ölkənin Xarici İşlər Naziri Vladimir Makey məlumat verib. O, Belarus Prezidenti Aleksandr Lukaşenkanın hüquq mühafizə orqanları ilə bir sıra görüşlər keçirdiyini, bundan sonra antiterror rejiminin tətbiq olunduğunu bildirib. Ukrayna Xarici İşlər Naziri Dimitri Kuleba isə bildirib ki, Belarus ordusu sərhədi keçib birbaşa işğala başlasa, cavab tədbirləri görüləcək.